Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xəbər verdiyimiz kimi xalq artisti Ağdada Şağayev Binəqədidə yerləşən özəl tibb müəssisəsinin gözətçisi ilə mübahisəsi müzakirələrə səbəb olub. Mübahisə zamanı müğənni əlindəki baltanı mühafizəçiyə atıb və hədəfdən yayılan balta yaxınlıqda olan qadının ayağına xəsarət yetirib. Hadisə ilə bağlı Demokrat.az-a danışan tanınmış müğənni Manaf Ağayev sənət dostu Ağdada Şağayev ilə bağlı məsələyə münasibət bildirib. Manaf Ağayev qeyd edib ki, yaşlı adam və tanınmış xalq artisti olduğu üçün ən azından gərək vurmazdılar. Mən də hamı kimi hadisənin görüntülərini sosial şəbəkədə gördüm. Ağdadaşın özü ilə əlaqə saxlaya bilmirəm. Ağdadaşla danışmamışam deyə hadisənin təfərrüatı barədə bir söz deyə bilmərəm. Bir onu deyə bilərəm ki, hər kim olur olsun bu cür dava lazım deyildi. Üstəgəl onun sənətinə, yaşına görə belə bir hal yol verilməz idi. Yenə deyirəm, məsələ lap nə cür olur olsun. Videoda nə var bilmirəm, həqiqətən orada onun ayrıca kimsə olmayıb, yaxud da qorxularından yaxınlaşmayıblar deyə bilmərəm. Amma hər kimsə düz etməyib. Mühafizəçi özünü müdafiə etsə də o cür etməzdi. Müdafiə olunmağın da öz səhəri var. Gərək yerə yıxardı, qolunu tutardı. Hər iki tərəfə o cür...